Tez aşiq olan 5 bürc. Balıqlar neçənci sırada? Balıqlar 4-cü sırada. Balıqların çox zövqlü baxış bucaqları vardır. Onlar tez aşiq olsalar da özləri kimi ideal birini tapmaları çox zaman alır. Şirlər bəs? Şirlər 2-ci sırada. Onlar tez aşiq olsalar da münasibətlər zaman idarə olunan tərəf olmaq istəyirlər. Partnyorlarının ağıllı və güclü olması şirlərin özlərini əsl kral və kraliça kimi hiss etmələrini sağlayır. Əkizlər bəs? Düz tapdın. Əkizlər 5-ci sırada. Əkizlər sürətli düşünmə özəlliyinə malik olduqları üçün tez aşiq olub tez sıxılırlar. Amma dəyişkən olduqları üçün yox, xaraktersiz insanları iç üzünü tez gördükləri üçün. Qoçlar var siyahıda. Həm də 3-cü yerdədir. Qoçlar kiməsə aşiq olarsa, həmin dəqiqə onun qarşısına keçib gözlərini onun gözündə 6 saniyə saxlayaraq hər şeyi etiraf edir. Qarşı tərəf isə qoçun nə qədər cəsur və ürəkli olmasına heyran qalaraq hə cavabını verir. Yenə birinci bürcü demədin. Birinci sıradakı bürc heç aynada özünə baxır, Niyə ki? sadəcə gülərkən qısılan gözlərinə aşiq olacaq milyon dənə insan bilirəm. Məncə siz də bilirsiniz hansı bürcdür.